Fransa'da ASTV emektaşlarına narkotik vasitə satmaq istədilər. Bəli, yanlış eşitmədiniz. Fransa küçələrində, olimpiya oyunlarının keçirildiyi ərazilərə paralel küçələrdə hər cür qanunsuzluqlara rast gəlmək mümkündür. Yadımızdadır, hələ ilin əvvəlində Fransa Prezidenti Emmanuel Macron bildirmişdi ki, polis narkotik qaçaqmalçılarına qarşı həftədə ən azı 10 əməliyyat keçirəcək və olimpiya oyunlarına qədər Parisdə əminəmanlıq tam bərqərar olacaq. Amma təbii ki, bu da Emmanuel sözü oldu. Niyə Emmanuel sözü deyilir ki? Çünki artıq belə bir termin yaranıb. Yalan vədlərə Emmanuel sözü deyilir. Qərbi Avropa müxbirimiz Elzar Ağayev elə faktları lintə alıb ki, Parisin iç üzü gün kimi aydın olur. Paris reallığını izləyək. Paris hər il Avropanın ən kriminal şəhərləri siyahısında ilk onluqda olur. Bu ildə istisna olmadı. Yeri gəlmişkən bu siyahıya 2024-cü ildə digər bir fransız şəhəri, ermənilərin kompakt yaşadığı Marsel şəhəri başçılıq edir. Marsel Avropanın ən kriminal şəhəridir. O ki, qaldı Parisə, Parisdə də hər zaman kriminal vəziyyət çox gərgin olur. Güman etmək olardı ki, olimpiya oyunlarla əlaqədar daha çox polis qüvvəsi şəhərin küçələrinə çıxarıldığından bəlkə vəziyyət düzəlib, amma müşahidələrimiz göstərir ki, xeyr, mərkəzə çox yaxın ərazilərdə yenə də qaçaq yolla ticarət aparılır küçələrdə. Hazırda biz mərkəzə yaxın küçələrdən birində bir kafedə əyləşmişik və məndən sağ tərəfdə polis maşınını da görə bilərsiniz. Polis olmasına baxmayaraq yenə də küçələrdə sərbəst şəkildə qaçaq ticarət gedir, hətta soyuq silah da, narkotik vasitələr də təklif edirlər günün günorta çağı. İndi mən qaçaq yolla siqaret almağa çalışacağım. Bonjour, vous avez un paquet de Marlboro au vin. Combien? 5 euros. Donnez-moi tout. Bon. Un peu hashish. Hashish? Oui, hashish. Pantheon. Tu veux boire? Hashish təklif edir mənə 20 avroya, gramı 20 avroya. İndi gətirəcək bax. Easy. No. Ce n'est pas ce que je veux. Attends, attends, j'arrive. Je vais prendre un paquet. Ah, bəsdir, bəsdir, gedək. Çəkmə, çəkmə, gedək artıq. Şübhələnirlər, gedək. Belə, qaçaq yolla 2 qutu siqaret aldım. Siqaretlərin üstündən də, qutuların üstündən görünür ki, nə aksiz markası var, nə bir şey, qaçaq yolladı, hansı formada gəlib şəhərə giriblər, necə saxlayırlar günün gün orta çağı, çox maraqlıdır. Əlbəttə, özünüz də şahid oldunuz ki, başqa narkotik vasitələr də təklif edirlər günün gün orta çağı, az qala polisin gözünün qarşısında.